Xalq artisti Könül Xasiyeva bir müddət əvvəl boğazında şiş aşkarlandığını və məalicə üçün 254 min manata ehtiyacı olduğunu açıqlayıb. Axşam az xəbər verir ki, xanəndə bunun üçün sosial şəbəkələrə müraciət ünvanlayıb, sənət adamlarını işarələyərək ona yardım etmələrini istəyib. Xasiyeva onun çağırışına əməkdar artisti Yusuf Mustavayevin reaksiya verdiyini açıqlayıb. O bildirib ki, müğənnə ona məalicəsi üçün 1000 dollar göndərib. Muğam ifaçısı, həmçinin adını açıqlamadığı bir xanımın onun müalicəsi üçün böyük məbləğdə pul bağışladığını söyləyib. Sənətimizi sevən Hacı xanım 100 min manat pul göndərib. Sonsuz təşəkkür edirəm. Ümid edirəm ki, gec olmadan sənətimizi sevən dəyərlı dostlarım 155 min manat üçün də dəstək olacaqlar. Könül Xassiyeva yardım üçün hesab nömrəsini də paylaşıb. Qeydədəki xanəndənin müalicəsi Almaniyada olacaq.